Mərkəzi Gömrük Hospitalında 12 may beynəlxalq tibb bacısı günü nəsr edilmiş tibb bacılarının 1-ci Respublika forumu həyata keçirilib. Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Elmi Təcrübü və Tədris Mərkəzi və Mərkəzi Gömrük Hospitalının birgə təşkilatçılığı. Eləcə də Mərkəzi Gömrük Hospitalının rəsmi tərəfdaşı Türkiyənin Florence Nightingale Xəstəxanalar Qrupu və Dayaq Patronaj Xidmətinin əməkdaşlığı ilə həyata keçirilmiş forum Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə öz işinə başlayıb. Açılış nitqi ilə çıxış edərək forum iştirakçılarını salamlayan Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəisi, əməkdar həkim Ceyhun Məmmədov səhiyyə sahəsində həkimlərlə yanaşı onların ən yaxın silahdaşı olan tibb bacılarının və digər orta tibb personalının fəaliyyəti və zəhmətinin tanınmaz olduğunu vurğulayıb. Mərkəzi Gömrük Hospitalında tibb bacılarının inkişafı üçün mütəmadi olaraq tədbirlər həyata keçirildiyini qeyd edən Ceyhun Məmmədov forum vasitəsilə göstərilən səylərin ümumrespublika səviyyəsində bütün tibb bacılarını əhatə etməsindən məmnunluq duyduğunu ifadə edib. Tibb bacılarının 1-ci Respublika forumunda sizin hər birinizi ürəkdən salamlayıram, sizə xoş gəlmişsiniz deyirəm. Bugün mən çox şadam ki, Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Mərkəzi Hospitalı ölkə üzrə ilk dəfə həyata keçirilən və məhz tibb bacılarının ümumi peşəkar fəaliyyətinə töhfə vermək məqsədi ilə təşkil olunmuş belə bir foruma ev sahibliyi edir. Səhiyyə sahəsində həkimlərlə yanaşı onların ən yaxın silahdaşı olan tibb bacılarının və digər orta tibb personalının fəaliyyəti və zəhməti danılmazdır. Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına görə bütün dünyada təxminən 27 milyon insan tibb bacısı və mama peşəsi üzrə çalışır. Bu isə qlobal səhiyyə işçi qüvvəsinin təxminən 50%-ni təşkil edir. Azərbaycana gəldikdə ölkəmizdə felçer tibb bacısı və mamaların sayı 54 minə çatır ki, bu da ümumi tibb işçilərinin təxminən 62%-ni təşkil edir. Forumun rəsmi açılış hissəsində Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Elmi Təcrübü və Tədris Mərkəzinin rəisi, Milli Məclisin Səhiyyə Komitəsinin sədr müaviri, əməkdar həkim Rəşad Mahmudov, Təbibin İdarə Heyəti sədrinin müşaviri Firəngiz Əliyeva, Mərkəzi Gömrük Hospitalının rəisi Elman Məmmədov, Azərbaycan Tibb Universitetinin Elmi İşlər üzrə prorektoru Rauf Bəylərov, Azərbaycan Respublikası Səhiyyə Nazirliyi 2 nömrəli Bakı Baza Tibb Kollecinin direktoru, əməkdar müəllim Dilarə Məmmədəliyeva və Türkiyənin Florence Nightingale Xəstəxanalar Qrupunun Tibb Bacısı Xidmətlərinin Təşkili Şöbəsinin müdiri Hülyə Şahin Uyan da çıxış ediblər. Çıxış edənlər tibb bacılarının inkişafına istiqamətlənmiş tədbirin bu sahə ilə əlaqəli yerli və beynəlxalq statuslu aidiyyatı qurumları bir platforma ətrafında birləşdirdiyini qeyd edərək, mövcud ənənənin Mərkəzi Gömrük Hospitalı tərəfindən başladılmasını yüksək qiymətləndiriblər. 2022 yılında her yıl ASEAN tarafından bir tema belirlenmektedir. 2020 yılında hemşireler ve ebeler yılı olarak ASEAN bir tema belirledi. Ve pandemiyle birlikte bu zorlu süreçlerin üzerinden hemşireler ve tüm sağlık çalışan arkadaşlarımızla beraber kalktık. Süreç hala devam ediyor. Pandemi henüz bitmedi ama 2022 yılında yine de küresel sağlığın güçlendirilmesi, sağlığa yatırım yapılması için hemşireliğin haklarına saygı gösterilmesi ve hemşirelikle ilgili olan süreçlerin güçlendirilmesi adına bir tema belirlendi. Bu temada üzerinde bugün burada bulunuyoruz. Zakir Rəhimli, Çingiz Abdullayev, Səs TV.